başladı. Deməli, neyini eləyir? Disaster yazdıqdan sonra ilm ikini yükləyirəm. Axırıncı nə işləmişdi, yadındadır? Tam olarak yok, yadımda değil ama böyle Başkanım. Aha. Deməli, bir dənə gedirəm. Konsola C# seçirəm buradan. Dil olaraq. Gəlirəm, Console Application seçdim. Next elədim. Solution ve proyekt adı seçirəm. Ve olsun Application 5. Net Framework seçirəm. 8 qalsın, nöqtəsi 0. Onu bir sonraki parçaya. Ən axırıncı budur. Açayım. Tamam. Ha? Tamam. İndi ne inirim? Axırıncı səfər biz keçmişdik klaslara. Ümumiyyətlə, klaslar nədir? Nə üçün istifadə olunur? Əsas məqsədi nədir? Düzdürmü? Yadında da yəqin ki. Deməli, Bəli, biraz yazdım. bir klas yaradırdı. Klasın üstündə əməliyyatlar apardıq və s. belə axır. Bu günləri isə access modifierları keçəcəyik. Ümumiyyətlə, access modifierlar nədir? Nə üçün istifadə olunur? Cavabından danışaq. Access modifierlar klasın elementləri, obyektləri, daha doğrusu klasın içərisində olan property'lər və metodlara əlçatanlığı təyin etmək üçündür. Yəni klas üzvlərinin, metod və dəyişənlərin, hətta klasların özlərinin belə əlçatanlığını təyin edir. Bu adətən encapsulation-da istifadə olunur. Encapsulation prinsipinə belə deyim də əlaqəli olan bir məsələdir. Məsələ nədir? Tutaq ki, biz bir dənə klas yaratmışıq. Bu klasın içində hər hansı bir informasiya var. Bu informasiyanın çöldən əlçatılan olub olmamasını təmin etmək üçün istifadə edəcəyik. Burada əsasən bu 4 belə deyim də əsas public, private və protected deyə access modifierlar var. Əlavə olaraq isə bunların törəmələri var. Internal var, sonra protected internal var, private protected var. Bunları indi detallı formada yaza-yaza göstərəcək. Gəl başlayaq. Amma ilk olaraq biz bundan əvvəl gəlin eləyək. Bir dənə varislikdən danışaq. Ümumiyyətlə bir sinifin inheritance deyirlər buna. Bir sinifin törədilib o sinif elementlərinin digər siniflər arasında paylaşılmasını gəl belə deyim də təmin edək. Bunun üçün eləyək. Elə sadə tələbə şagird modeli üzərindən gedək. Tutaq ki, mən bir dənə ilk olaraq burada klas yaradacağım. Səsim gəlir mi? Speech summon. Bəli, gəlir. Okey. Bəli. Deməli, burada keçirəm ilk olaraq. Deməli, neynəməyim lazımdır? Mənim bir dənə klas yaratmam lazımdır, düzdür? Bakayım. Keçirəm. Evet. Item. Adına deyirəm. Deməli, nə? Klasının adı olsun Adam. Adam adlı bir dənə klas yaratdım. İndi ilk olaraq ki, bunu deyim sənə. Deməli, məsələ nədir? Biz tutaq ki, bir dənə tələbə şagird sistemi düzəldirik. Tələbə şagird sistemi, ümumiyyətlə, məktəb sistemində əsas ana komponentlərimiz hansılardır? Bir dənə tələbəmiz olur, düzdür. Daha doğrusu bir dənə tələbə klasımız olur. Hər bir tələbənin adı, soyadı, ata adı, doğum tarixi olur. Sonra bir dənə müəllim klasımız olur. Hər bir müəllimin adı, soyadı, ata adı və doğum tarixi olur. Doğrudur. Okey. Bəli. İndi biz nə Aha. edəcəyik? Inheritance prinsipi vasitəsilə, yəni belə deyim də, varislik alma prinsipi vasitəsilə ortaq olan xüsusiyyətləri aparıb yığacaq bunun içərisinə. Böyük bir dənə adam klasının içinə. Adam klasından sonra digər klaslara yükləmə eləyərək istifadə eləyəcək. Yəni bir mərkəzdən idarə etmək üçün istifadə eləyəcək. Amma bunu etməmişdən qabaq ilk olaraq neyin eləməliyik? Adam klasımızı yazaq. Bu, daha doğrusu adam klasını əlləşi saxlayaq. Buna delete edirəm. Adam klası ümumi klası deyə saxlayırıq da. Hələ ki. Birinci şagird və müəllim olacaq. Hələ ki başlayırıq, bəli, şagird və müəllimlə. Birinci şagirdlər üçün klas yaradırıq. Student klası. Student klasının nəyi var? Hansı xüsusiyyətləri var?
Ad, soyad, Aha, ata evet. adı, yaş. Yani gelirim ne derim? Derim ki public string name string class name var. Beraberdir. Hala kesini koymuram bura. Sonra public yine de bunu kopyalayacağım. Public string surname kopyalayacağım. Kopyalayacağım. Demeli yaş olabilir. Önce burada integer olur. Sonra ne olabilir? Father name olabilir. Aha, the H ne yazmış? Okay. Her bir studentin bu xüsusiyetler var. Düzdür. Studentin başka hansı xüsusiyetler olabilir? Fakültesi olabilir. Düzdür. Doğrudur mu? Ona göre yazılır. Public string sonra başka ne olabilir studentin? Yaşadığı ünvan olabilir. Talebe kodu olabilir. Talebe kodu. Public. Buna da string diyelim. Sonra yazarız ne? Kod. Açık. Ve cevap bölümü. Adres de olabilirdi. Adres de olabilir. Üç Onu kifayet. kullanabilirler. Kifayet bence. Şimdi neyleyim? Ya indi bir tane constructor koyalım. Her bir klasa constructor koymak için neyleyirdik? O klasın adında bir tane metot yaratırdık. Düz değil. Student metodumuzu yarattık. Student metodumuzu yarattıktan sonra keçirik bura. Buradan name'i, surname'i, father name'i, age'i ve fakülte ve kodu ötürü içeriye ki otomatik olarak təyin edilebilir. Neyleyelim? String and bu neyimdir? String Yes. surname sn yazıram. String fn father name sonra nedir? Int age açı Yine de sonra string F. string f sonra string Bir de kod s. kod Bunlar da string olur. string beyan etmişti. Kod 1, 2, 3, 4 olmayabilir de. Düz değil mi? Çünkü Ha. 1, 2, 3, 4 olanda ne olur? Biz talebelerimizin sayı arttıqca bu da bizim belə deyim de rəqəmlər çox basit formada da 1, 2, 3, 4 olanda ne olur? Təxmin edilebilen olur da. Yani birinci tələbə, ikinci tələbə, üçüncü tələbə kimi. Yani bir tələbənin kodu tapılarsa, növbəti və yaxud da sistemdə boşluq tapılıb bir tələbənin kodu əldə edilərsə, növbəti addımlarda artıq brute force alqoritmləri vasitəsilə digər tələbələr üzərində də sistemdəki boşluqları tətbiq edə bilərlər. Ona görə biz bunu kodu eləyirik. Oh. Kodu olarak koyuyorum. Məsəl üçün fin kod. Mən sənə fin kodumu versəm, sən növbəti şəxsin fin kodunu təxmin edə bilərsən. Yox, düzdür. Çünkü onun içerisinde Böyle ihtimal. bir karışık Fərqlidir. deyilir. Bəli, karışık deyilir. Ama ben Aha. sana sıra nömrəsini versen, sıra nömrəmi versem, sen növbəti şəxsin sıra nömrəsini təyin edə bilərsən mi? Elbette. Bəli. Ona göre biz tekse integer koymuyoruz ki, integer koyan maksimum 6 rəqəmlidirsə, birden 6 rəqəmli olan ədədi qədər, yəni 9.999.999'a qədər bir dənə for yazıb, çox basit formada. For yazıb sistemde tapılan boşlukları o elemente tətbiq edə bilərlər. Ona göre biz ne edirik? Karma, karışık değerlerden istifadə edirik ki, biri tapılsa növbəti ihtimal edilə bilməsin. Tamam mı? Açıq. Bəli. İndi ne deyirəm? Deyirəm this.name beraberdi. Bax, this.name nədir? Deyirəm, klasımın neyimi beraberdi. Buradan gələn neyimi. Aydın da. This.surname beraberdir. Buradan gələn s-nə. This nöqtə father name f-nə. This nöqtə age buna. Sonra f fakültə s okey mi? Mən və burada nə deyirəm?
Yine de diyelim ki console.write line yeni student belediğimde new student. Peki yeni student yaranında bize bir denen new student diye bir mesaj çıkartsın her defa. Okey mi? Aha, tamam. Sonra hatta böyle desin new student çıkartmamıştan kabak boşluk koysun. Slash n koysun. Evvelde de slash n koysun. Sonra bunu ahıra da koysun. Ben. Okey. İndi neyim ya? Çetiren program CS'in içine bir tane geldi yeni student'e var. Yazıram ki student tipinde bir adet Yusuf adlı değişen təyin edirəm. Beraber olur new ne student. Tamam mı? Ha. Adı ne olur? Adı olur Yusuf. Soyadı nedir? Çazımlı. Şazımlı. Adı? Naip. Naip. Yaşın? 18. 18. Sonra ne kaldı orada? Yaştan sonra demel fakülte kaldı Fakülte. ve fakülte tutak ki ne? IT cedi. IT IT. cedi. Peki. Sonra kaldı ne? Kod. Kod Kod. ne cevap edildi? 61 Onu da verir. 6. Nece? Onu da verim. Bütün detaylarım. Ya ihtiyacı yok ama. Ne diyelim ben? Class string. Bir dakika. Nerede bu? Overload değil akı. Anladım. 1, 2, 3, 4, 5, 6. 2, Bir 3, dakika 4, dur. 5. 1, 2, 3, 4, 5, 6. Bir dakika, ne oldu? 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. Düz edelim. Bir bak. Yine overload değil. Ne değil o? Bir daha run edeyim. Deməli, burada da access modifier'lar məsələsi deyil. Ben burada heç nə yazmamışam. Heç nə yazmadığıma görə bu private olarak götürülür. Private nədir? Verilən constructor çöldən istifadə edilə bilməz. Ben bunu çöldən istifadə edə bilməyim üçün bunun qarşısına public yazmalıyım. Yani Aa. her yeri Aha. açın. Bakayım onu değil orada. Tamam. Ha? Tele. Ne? Okey. Bak. Görsen new student. Bakayım. Demek bu ne değil? Bir tane student havabı olundu. Şimdi bir tane ikinci student havabı diye sisteme. Bunda da olsun tutak ki ne? Ali. Ha? Adı Ali. Soyadı Ali. Ata adı Agil, yaş 23, fakülte İKT olsun. Burada 78 böyle bir şey yazar. Tamam. Ben ileri ne baş verir? Yine Şimdi de new iki tane student cevabı oldu. Bu ne diye? Bu demek ki bizim klasımız kaydasında işleyir. Tamam mı? Şimdi Aha. ne? Şimdi görmeli, etmeli olduğumuz iş nedir? Bu informasyaları, yarattığımız student'in informasyalarını çöle yazan bir metot, çöle çıkardan bir metot yazan. Okey mi? Necedir? Ha. Şimdi yazarı public info aslında public void info
Hani void niye yazdı diyebilirsen, niye yazdı void? Yusuf. Void. Bura public yazdım. Her yerden alt solden de alt satın olsun. Void niye yazdım ben? Bu ne yazmam? Void bir data type'dı. Yani nedir? Bu onu gösterir ki benim info diye info adlanan metodu geriye heç bir dəyişən return eləməyəcək. Heç bir cavab return eləməyəcək. Yani boşdur bunun cavabı. Aydındır? Okey. Aha. Return int yazsaydım, tutaq ki return 1 yazsaydım, bu integer tipdir. Ona görə mən bunu burada void yox, int yazmalıydım. Tamam mı? Aha. Okey. Belə. Ama indi mən Ben yazma sadəcə açıştı. soru informasiyaları yazdıracağım diye. Ne gelirim bura, sadəcə void yazıram. Ve ne derim? Derim console nokta write line ve bunu necə edirik? Buradan bundan koyup tırnağı açırıq. Ve içeriye ne yazırıq? Yazırıq ki alt 2 nokta new. Sonra bunu kopyalayacağım. Soyad. Atadı. Sonra nedir? Fakülte. Sonra nedir? Fakülteden sonra gelir yaş. Oldu. Yok. Birinci yaş gelir. Yaş. Aha. Yeri değişik. Yaş sonra fakülte geliyor. Sonra ne geliyor? Kod. Bura kod yazılır. Bura fakülte yazılır. Bura age yazılır. Bura father name yazılır. Burada son yazılır. Yukarıya bir tane düz hat verdik. Boşluğu olarak. Ve eynisini aşağıya da vereceğim hal-hazırda. Bu formada ve bu formada olsun. Keçirəm bura, run edirəm. Aha. Çox özür istəyirəm, bir dəqiqə. Problem değil. Kesim geldi. Bəli, eşitdim. Bəli, bəli, gəlir. Bunu keçək, indi bu infonu çağıraq. Mən deyirəm ki, infonu Yusifin.info dəyərini çağır. Və eyni zamanda Əlinin info dəyərini çağır. Proqrama Aha. ad edirəm. Nədir? Deyir ki, adı Yusif. Okey. Burada da adı nədir? Adı Əli. Bura qədər problem var mı? Sual var nəsə? Xeyr. Okey. Bu mənim studentim. İndi eynisini götürürəm mən. Teacher üçün yaradılan. Hətta bunu belə burada gəlirəm. New items. Burada class var. New class yazalım. Adına ne diye? O silme ihtiyacı var idi. Neyi? Neyi? Zaten bunlar student olanı. Silmedim bak. Ben sildim ki. Silmediyiz. Yok. Ha, tamam. Yani onu zaten ümumi adam olan da istediğiydi de. Neden? Bu ikisini yani student and teacher'ı ümumi bir yerde istediğiydi de adam klasındaydı desen. Adam klasına hala geleceğiz. Sabırlı ol. Okey. Deyi sabırlı ol. Hı-hı. Kopya düzenle. Diyeceğim sana orada. Demek ki teacher yazar. Teacher adlı bir klas yaradıram. Görsen düştü bura. Tamam. İndi teacher klasını
Studentdən gəlirəm, kopyalayıram. İçərisini. Sadəcə buranı kopyalayaq, kifayətdir. Okey. Yapıştırdım bunu. Teacher'ın adı, surname, father name, age var. Sonra fakültesi olabilir mi? Olabilir. Bence Düzgün. olabilir. Aha. Kodu olabilir mi? Olabilir. Kodu olmazsa cebeleyelim de. Cebeleyelim. Ümumiyyətlə biz şeyleyelim. Biz müəllimlə tələbəni bir gündən ayıraq. Tamam mı? Okey. Ya buna fakültə verməyək. Belə bir şey verək. Deməli, ixtisas verək. İxtisas. Bir de şey verək. Ona maaş verək. Tamam mı? Okey. Olabilir. Aha. Buna ilk olarak ne edirik? Bu age kalsın. Onda bonus olur. Maaş. Double. Üzdüm. Ne yazar? Salary. Salary default olarak belə deyim de biz ne verə bilərik? Sıfır verə. Default olarak diyende Sıfır. çi? Neyse. Başlığımız olarak. Məsəl üçün, hər bir adam Azərbaycan qanunvericiliyinə görə minimum rəqəd ala bilər. 345 azin. Yəni biz 345 AZN-dən daha kiçik maaş verə bilmərik. Bu o deməkdir. İndi bunu birazdan bizim GTS terminində düzəldəcəyik. Tamam mı? Sonra bunu Tamam. default olaraq salarisi budur, amma sonra bunu artıracaq. Bir indi buna nə verək? İxtisas verək. Tamam. Default. Ha, anladım default olarak ne manada. Yani ilk başlangıç maaşı da böyle diyeyim. Bəli. İxtisas verin ya. İxtisası da haradan alacaq? İxtisas da xaricdən alacağım. Tamam mı? Şöldən alacağım. Okey. İxtisası şöldən alacağım. Onda mən bunu düzeltmeyim için teacher deyilən bir tane constructor dediği ne olmalıdır? Klasın adıyla eyni olmalıdır. Düzgün. Doğrudur mu? Okey. Bak. Age'e kadar her şey doğru gelecek. Bu olacak salary. Bu olacak SP. Tamam. Onda ne olur? Buraya yazırız biz A HD bu F SD SD salary bu da ki SP'dir. SP. Onda bu salary double olmalı da düzdü. Sesim Aha. gelir mi? Okay. Hemen neyim? Buradaki neyime gelir? Surname, father name ve age. Geldi buraya. Sonra salary. Bunu onda ne yazdırır? Demeli this nokta ne? Salary. Beraber neye? Esa. Doğrudur. Buradan gelen esa. Bir de this nokta bunun ihtisası neyleri? SP'ye beraber ediyor. Aydındır. Şey Bəli. mi? Bura qədər xeyir. İndi ne diyor? Keçer infodan. Ata adına kadar vermişi, yaşa kadar vermişi, fakülte yerine gelip yazdırırız maaş. Tamam. Burada yazdırırız Aha. salary. Tamam. Sonra Aha. bunun ihtisası yerine ihtisas. Buraya ihtisas yazırız. Burada yazırız ne? Bunun ihtisası. İndi belirleyelim. Gel. Müəllimlə bağlı sual oldu. Müəllimin de yeni değerleri var. Public name, surname, father name, age. Əlavə olarak müəllimin saları ve ihtisası var. Maaşı ve ihtisası var. Sonra burada yeni de name, surname, father name ve age'i daxil edelim. Maaşı ve ihtisası da buradan daxil edelim. Gələn Hiçbir sual yok. informasiyaları, konstruktordan gönderilen informasiyaları aparıb klasın propertilerini mənimsədirəm. Tamam mı? Okey. Aha. Sonra ne edirəm? Infoda da hemen de yarattığım informasiyaları çölə çıxardıram. Okey mi? Bəli. Sonra. Xeyr, hiçbir sual yoktur. Eyni Gəlin. student kimi de. Aha, ben. Gəlindi, gəlindi. Ne edirəm? Belə bir şey edirəm.
Müəllim əlavə edək. Yazıram nə? Teacher. Teacher, nə? Müəllimin adı nə olsun? Cəfər müəllim. Bərabərdir. New teacher. Müəllimin adı deməli olsun Cəfər. Sorğuliyev. Bejuk veya Resuloğlu Misal. Sonra ne kaldım? Agent daxil edilmiş. Tutaq ki, müəllimin 30 yaşı var. Sonra ne kaldı? Salarisi. 1.300.56 AZN maaş alır. Ve ixtisasda nədir? Developer. Web devam. Kendi bir tane de müəllim əlavə. Bu da olsun İlham müəllim. Adı İlham. İmanoğlu. Hikmetoğlu. Yaşı bunun 54'tü. Doğalı 1900. Bu da nedir? Database adı. Database adı. İndi gel böyle eləyelim. Cəfərin infosunu ekranı yazdıraq. Tələbələr burada. Tələbələrin infosunu burada yazdırdıq. İndi gəl Cəfərin infosunu yazdıraq. Yazırıq nə? Cəfər.info ilham.info. Run edirik. Görək nə çıxır bizə. Deməli, bax. New student. Burada new student qalıb. Teacher'da da. New teacher. Deməli nədir? Hello çıxdı. New student, new student. İki dənə student əlavə olundu. Adı bunlardır. Bunlardır. Okey. Bu nədir? New teacher, new teacher. Teacher haqqında da məlumatlar çıxdı. Sual var? Xeyr. İndi nə edirik Yusif? Deməli bura bir dənə fikir ver. Burada mənim klasımda, teacher klasına və student klasına bir fikir verir. Teacher klası ilə student klasında ortak olan elementler. Misal, info ortaqdır. İnfonun bəzi yeri ortaqdır bu arada. Hamısı ortaq deyil. Sonra bak, age-ə qədər studentdən müəllimdə eynidir. Görürsən, fikir verdin mi? Sonra Aha. infonun da age-ə qədər olan hissəsi eynidir. Qalanı eyni deyil. Tamam. Aha. Okay. Deməli burada nə var? Ortak olan elementler var. Biz ortak olan elementler, tutaq ki, indi mən deyirəm ki, bütün belə deyim də, canlılarıma, müəllimlərimə və tələbələrimin hər birinə doğum ilə əlavə eləyəcəm. Tamam mı? Doğum ilə əlavə edin. Səsim gəlir. Bəli, gəlir. Doğum ilə əlavə eləmək istəyirəm ki, həm student, həm teacher-a neynirəm? Gəlirəm bura. Doğum ili yox, telefon əlavə edirəm hər ikisini. Yazıram this nöqtə tel bərabərdir. Dırnaq içərisində yaza bilərəm. O birbaşa belə də yaza bilərəm. Keçirəm. Yox. This nöqtə birinci ilk olaraq yuxarıya keçirəm. Babıram. Yazıram public intio əslində birthday. Gə birthday qoyaq. Olsun. Doğum il. Telefon qoyaq. Doğum. Özü verdi diye şeylermiş. Beraberdi B. Keçirəm buna. En sonunda neyim? Burs. İnt. Bak bir fikir ver.
İndi student əlavə edirəm. Düzdür, B-D. Tamam. İndi bunun Aha. eynisi. Eynisi. Müəllimə əlavə edirəm. Ne yazdım? Oldu. Dis nöqtə. Vardı. Burada en çirkin. Köçüldü işte. Eynisi. Köçüldürəm müəllimə. Okey. Sonra gəlirəm bunu da buradan. Neredeydi? Əlavə edirəm bura. Okey mi? Və buradan keçirəm. Problem. Birinci buranı kopyalayıp yapıştırıram bura. Ecin altına. İkinci bu aşağıdaki hissəni kopyalayıp yapıştırıram bura. Buranın fikir ver. Bir dənə dəyişən əlavə eləyəndə gör nə qədər yerə şey əlavə eləyirəm. Sonra bunu buradan kopyalayıb buraya yapışdırıram. Bakayım. Sonra eynisini burada gəlirəm nə yazıram? Also Doğru right man. bir. Tamam. Rezonya özde. Gel beynisini de bura vermeliyim. Şimdi sen bir tane təsəvvür elə Yusuf. Bundan ne kadar element var? Yani təkcə bir tane müəllimle student değil de. İndi orada ola bilər ki, bağçadakılar ola bilər. Ola bilər ki, orada sürücülər olsun, qapçılar olsun. Temizliği falan. Temizliği olsun gördüm. Birine bir şey əlavə edəndə və yaxud da birindən bir şey siləndə gedib hər birinə bunu